Prezident İlham Əliyevin təşəbbüsü ilə metronun yeni stansiyası 8 noyabr adlanacaq. Nazirlər Kabinetindən verilən məlumata görə Prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev Bakı Metropoliteninin yeni stansiyasına Zəfər günü münasibəti ilə 8 noyabr adı verilməsi təşəbbüsü ilə çıxış edib. Nazirlər Kabinetinin bununla bağlı qərarında bildirilir ki, Bakı Metropoliteninin Nəsimi rayonu Ceyhun Səlimov küçəsi 1065-ci məhəllə ünvanında yerləşən yeni stansiyası 8 noyabr adlandırılacaq.